Salam əziz abituriyentlər. 5 oktyabr OTK sınaq imtahanının suallarını izah edəcəm. Kanala abunə olmağı, rəy yazmağı unutmayaq. Birinci suala baxaq. A vurulsun. Sürət bizə verəcək 90-da 12. Məxrəc 1 üstə gəl 9-da 3, yəni 3-də 1. Bu da bərabər olacaq. A vurulsun 90-da 12, 15-də 2 bizə verir. Yəni 6-yı ixtisar edirəm. Məxrəc 3-də 4 verir. Yəni 15-dəkini vururam 4-də 3-ə. Bu da bərabər olacaq. A vurulsun. Deməli 10-da 1. Yəni burada 1 qaldı. Burada 2, 1 qaldı. Burada isə 5 qaldı. 5-də 2 vur 10-da 1. İndi bunun natural olması üçün A 10-a bərabər olmalıdır. Yəni cavab ən kiçik 10 olar. Yəni A 20-də ola bilər, 30-da ola bilər, 40-da ola bilər. Amma ən kiçik soruşduğuna görə cavab burada 10-dur. Birinci sualda cavab Y variantıdır. İkinci sual deyir, məhsul 40% gəlirlə 560 manata satılırsa, 20% ziyanla neçə manata satılır? Yəni 140% 560 manatdırsa, 80% x manatdır. Bu tənasibi həll edirik. 140x bərabərdir 560 vurulsun 80. İxtisar etsək, onda buradan alınacağı x bərabər olacaq. Deməli 320-yə. Yəni cavab burada olacaq A variantı. Üçüncü suala baxaq. Deyir ki, BE tənböləndir. Yəni ABD üçbucağının tənbölənidir. E nöqtəsi medianların kəsişmə nöqtəsidir. Bilirik ki, medianlar kəsişmə nöqtəsində təpədən başlayaraq 2/1 nisbətində bölünür. Onda mən AE-yə deyəcəm 2K, ED-yə deyəcəm K. BD 4-dür. AB-yə isə A deyirəm. Burada tənbölənin xassəsindən istifadə edirəm. Yəni A-nın 4-ə nisbəti bərabər olacaq 2K-nın K-ya nisbəti, yəni 2-yə. Buradan A-dan A-yə bərabər olacaq, 8-ə bərabər olacaq. Cavab A variantı oldu. Növbəti suala baxaq. Eyni məntəqədən, eyni anda hərəkətə başlayan birincisi 36 dəqiqədən 1, ikincisi isə 40 dəqiqədən 1 çıxdıqları məntəqədə olurlar. Biz burada ən azı neçə dəqiqədən sonra 2 avtobus eyni məntəqədə olar. Bu məşhur sualdır. Toplada da bu sual var. 36-40-ın əkobunu tapırıq. Əkob 36-40. Bu da bərabərdir. 4 vurulsun. Əkob 9-10. Yəni 36-nı 9 vur 4, 40-ı 10 vur 4 yazdım. 4-ü əkobun qarşısına attım. Bu 9-dan 10-un əkobu 90 verir bizə. 4 vurulsun 90. O da 360 olar. Cavab A variantıdır burada. 35-ci sual tənasübdür. Çarpazlasaq. Burada x üstə gəl 3y bərabərdir 8x olacaq. Buradan 3y bərabərdir 7x-dir. Əgər 3y 7x-ə bərabərdirsə, y bərabərdir 7k, x bərabərdir 3k götürə bilər, ya da 7 ilə 3 götürək. Qiymətləri burada yerinə yazsaq, sürət bizə 10 verəcək, məxrəc -4 verəcək, 2-yə ixtisar etsək, -2-də 5 olacaq. Yəni cavab burada D variantıdır. 36-cı sualda düzbucaqlı üçbucağın iti bucaqlardan biri 32 dərəcə olarsa, digər bucağını tapın. Bilirik ki, düzbucaqlı üçbucağın iti bucaqlarının cəmi 90 dərəcədir. Yəni mən digər tapmaq üçün 90-dan 32 dərəcəni çıxmalıyam. O da 58 dərəcə bizə verəcək. Cavab burada C variantı oldu. 37-ci sual 8 dənə ədədin ədədi ortası 18-dirsə, deməli 8 dənə ədədin cəmi 144-dür. Yəni mən belə yazıram. 8 dənə ədədin cəminə x deyirəm. X-i bölürəm 8-ə. Bərabərləşdirirəm 18-ə. Onda buradan alır x alınır 144. Cəmi bu ədədlər arasında ədədi ortası 13 olan 3 ədəd çıxsaq, yəni 3 dənə ədədin cəminə y deyirəm. Y-i bölürəm 3-ə, bərabərləşdirirəm 13-ə. Onda buradan y-də 39 olacaq. Bizə deyir ki, qalan 5 ədədin cəminə də mən qalan 5 ədədin cəmini soruşur bizdən. Qalan 5 ədədin cəmini tapmaq üçün biz nə etməliyik? Təbii ki, 144-dən 39 çıxmalıyıq. Cavab burada 105 olacaq. 38-ci sual nə deyir?
deyir ki, A və B çoxluqları üçün NA 10, NB 8 olarsa, A birləşmə B-nin ən çoxu neçə elementi olar? Ümumiyyətlə, əgər kəsişməsi boş olmayan deyirsə, onda kəsişmə ən kiçik qiymət almalıdır. Bura A çoxluğu deyirəm. Bu da B, yəni 1 almalıdır ən kiçik qiymət. Ən kiçik 1 almalıdır. Yəni ən çox elementi olması üçün kəsişmə ən az olması lazımdır. NA-da 10 element varsa, yalnız A çoxluğunda 9 element var. NB-də 8 element varsa, yalnız B-də isə 7 element var. Bunların cəmi bizə 17 verəcək. Birləşməni soruşur, birləşmədə 17 olacaq. 39-cu suala baxaq. A bərabərdir kök 2 minus 5 ədədinin tam hissəsini bizdən soruşur. Modul içində olduğuna görə mən əvvəlcə moduldan çıxartmalıyam. Onda A bizə 5 minus kök 2 verəcək. Çünki modul daxili ifadə müsbətdir. O əksi olaraq moduldan çıxmalıdır. Bu da bərabərdir. 5 çıx. Bilir kök 2 təqribən 1,4-dür. 5-dən 1,4-ü çıxıram olur 3,6. 3,6-nın da tam hissəsi 3. 39-cu sualda cavab D variantı olacaq. 40-cı suala baxaq. Burada A bərabərdir. Bu sual tipi məşhur sual tipidir. Yəni toplumda bu sual tipindən çox var. 3 tam. Bu 4 bilirik ki davam edir. B 3 tam 13 olaraq davam edir. C isə 3 tam 20 olaraq davam edir. Onda buradan görürəm ki, ən balaca ədəd B-dir. Ən balaca ədəd B-dir. Sonra gələcək C, sonra gələcək A. Yəni cavab burada nə olacaq? A variantı olacaq. Deyir ki, A və B sadə ədədləri üçün 2A üstəgəl 3B 13 olarsa, A plus B cəmini tapın. Onda biz burada görürük ki, sadə ədəd deyir. Sadə ədəd deyirsə, onda belə çıxır ki, bura 4, bura 9 olmalıdır. 4 olması üçün A 2, B 3 ola bilər. Onda A plus B cəmi isə 5-ə bərabərdir. 41-ci sualda cavab 5-dir. Davam edirik. 6 metr xalçanı 9 günə toxunursa, eyni məhsuldarlıqda 8 kvadrat metr xalça neçə günə toxunar? Bu düz mütənasiblikdir. Onda yazırıq ki, 6x bərabərdir 72-dir. Buradan da x 12 gün olacaq. Yəni cavab burada C variantı olacaq. Qarşılıqlı bucaqlar deyir. Bilirik ki, qarşılıqlı bucaqlar bir-birinə bərabər bucaqlardır. Yəni 2x üstəgəl 4 bərabərdir 3x minus 18-ə. Buradan x bərabər nə olacaq? Deməli, 22 dərəcə olacaq. Yəni cavab burada olacaq Y variantı. 43-cü sualda cavab Y variantıdır. 44-cü sualda deyir ki, ipin ucundan uzunluğun 1/4 hissəsi qədər kəsildikdə ipin orta nöqtəsi 6 cm yerini dəyişir. Tutalım ki, bu ipdir. Bunun uzunluğuna mən x deyirəm. Orta hissə bu qədərdir. Yəni bu tərəfdə x bölü 2 olacaq. Bu tərəfdə x bölü 2 olacaq. Əgər mən uzunluğunun 1/4 hissəsi qədər kəssəm, tutalım ki, buradan 1/4-ni kəssəm, deməli bu qalmış hissənin, yəni kəsilmiş o qalmış hissənin orta nöqtəsi bu tərəfə gələcək. Bu orta hissə və bu hissə 6 cm yerini dəyişəcək. Bura 6 cm-dirsə, deməli, mən nə etməliyəm? Bütün x bölü 2-dən, yəni yarısından çıxmalıyam kəsilmiş hissəni 4 bölü x-i, yəni 1/4x-i. Bu da 6 bizə verəcək. Hər tərəfi 4-ə vursaq, onda 4x, yox, 2x minus x bərabərdir 24-dür. X də bərabərdir 24-ə. Yəni, ipin əvvəlki uzunluğu nə qədərdir? 24-ə bərabərdir. 45-ci sualda deyir ki, çoxluğun alt çoxluqlarının sayını tapın. 3 elementi var. Çoxluğun alt çoxluqlarının sayı 2 üzəri 3-ə bərabərdir. Bu da 8-dir. Yəni, 45-ci sualda cavab 8-ə bərabərdir. 46-cı sualda deyir ki, natural ədəd 4, 5, 6 nisbətində 3 hissəyə bölünmüşdür. Böyük ədəd bu ədədin neçə faizini olar? Deməli, natural ədəd 4k plus 5k plus 6k bu 20 neçə k bizə verir? Deməli, 15k verir. Böyük hissə verilən ədədin neçə faizidir? Yəni, 6k-nı bölürəm 15k-ya.
Vururam 100%. Kalar ixtisar gedir. Bunu da 3'e ixtisar etsək 5'də 2 vurulsun 100. Bu da bərabər olacaq 40%. Növbəti suala baxaq. Bunu A-da 1 üstəgəl B-də 1 deyir. 5 olarsa bu ifadənin qiymətini tapın. Mən bunu belə yazıram. 1 üstəgəl 2 böl A çıx. Deməli 6 çıxılsın 2 bölü B. Bu şəkildə bunu yazıram. Burada mütərizəni açsaq. Deməli 1 üstəgəl 2 böl A minus 6 plus 2 bölü B. Bu da bərabərdir. 1-dən 6'nı çıxanda mənfi 5 üstəgəl 2 böl A üstəgəl 2 böl B-dən də mən 2'ni mütərizə xaricə çıxarsam 2 vurulsun 1 böl A üstəgəl 1 böl B. A-da 1 üstəgəl B-də 1'ə 5 deyirəm. Bu da bərabərdir. Mənfi 5 üstəgəl 10. O da bərabər olacaq 5. Belə olacaq. Cavab burada 5 olacaq. 48-ci sualda AB 20'dir. AC 12'dir. AD-dir tən bölən olarsa CD parçasının uzunluğunu soruşur. Deməli 12 20'dirsə mən əvvəlcə burada BC-ni tapıram. BC-yə x deyirəm. Yazıram 12'nin Pifagor teoremindən, yəni 12'nin kvadratı 144 üstəgəl x-in kvadratı bərabərdir 20'yə, yəni 20'nin kvadratına, yəni 400'ə. Buradan x kvadratı 256 olacaq. X də 16 olacaq. X-i tapdım 16. Onda mən bura A deyirəm. Bura olacaq 16 minus A. Sonra tən bölənin xassəsindən istifadə edirəm. 12'ni bölürəm A-ya. Bərabərləşdirirəm. 20'ni bölürəm 16 çıxılsın A-ya. Bunu bir dəfə də 4'ə ixtisar etsək daha sadələşsin. 3 bölünsün A bərabərdir 5 bölünsün 16 çıxılsın A-ya. Çarpazlasaq 5A bərabərdir 48 minus 3A-ya. Buradan 8A bərabərdir 48'ə. A da nəyə bərabər olacaq? 6'ya. CD-yə A demişdik. CD də nəyə bərabər olacaq? Cavab 6 olacaq. Burada cavab oldu 6. Deyil bostanın 5'də 2 hissəsi pomidor, 4'də 1 hissəsində xiyar, qalan 140 kvadrat metr hissəsi badımcan ştilləri əkildi. Deməli, qalan hissəni tapaq. Qalan hissə bərabərdir. 1'dən çıxıram. 5'də 2 üstəgəl 4'də 1'in cəmini. Bu da bərabərdir. 1 çıxılsın. Ortaq məxrəc bunlar üçün 20 eləyir. 20 deməli 20'də 8 üstəgəl 5. Bu da bərabərdir. 1'dən çıxıram 20'də 13'ü. Bu da bərabər olacaq 20'də 7. Deməli, qalan hissə 20'də 7'dir. İndi mən 20'də 7 hissəsi 140 olan ədəd tapmalıyım. Yəni 140'ı böləcəm 7'yə, vuracam 20'yə. Yəni 140'ı böləcəm 20'də 7'yə. Bu da bərabərdir. 140 vurulsun 7'də 20. Bu da bərabər olacaq 400 kvadrat metr. Yəni bostanın sahəsi 400 kvadrat metr olur. 28 nəfərlik qrupda 50-ci sual. Şagirdlərin 10'u ingilis dili. Deməli, ingilis dili 10 nəfərdir. 14'ü rus dilini, rus dili 14 nəfər bilir. 8 şagird bu dillərin heç birini bilmir. Aha. Deməli, neçə şagird həm ingilis, həm də rus dilini bilir. Deməli, mən əvvəlcə nə edəcəm? 28 nəfərdən 8'i çıxacam, olacaq 20 nəfər. Deməli, 20 nəfər burada rus və ingilis dilini bilir. Deməli, nə edirəm burada? Kəsişməsinə x deyirəm. Çünki mənə həm rus, həm ingilis dilini neçə nəfər bilir, onu soruşur. Onda yalnız ingilis dilini, bura ingilis dili olsun, bura rus dili olsun. Yalnız ingilis dilini 10 minus x nəfər, yalnız rus dilini 14 minus x nəfər bilir. Bunları toplayanda elir 24 minus x. 24 minus x bərabərdir 20'yə. Buradan x də bərabərdir 4 nəfər olacaq. Yəni hər iki dili bilən 4 nəfərdir. 51-ci sual həndəsə sualdır. Bu da məşhur sualdır. Topluda da bu olmalıdır. AB 17'dir. BC
də 17-dir. DS 21-dir. AD isə neçədir? 9-dur. Bizə BD-ni soruşur. Onda mən hündürlük endirirəm bura. Bərabər yanlı üçbucağın hündürlüyü. Bura bir K nöqtəsi deyirəm. Hündürlük həm median olduğuna görə AC nə qədər oldu? 30 oldu. AC 30-dursa onda AK bərabərdir KC. O da bərabər 15 olacaq. Onda KC oldu 15. H-ı tapırıq Pifagor teoremindən. H da bərabərdir kök altında 17-nin kvadratı, yəni 289 çıxılsın 225. O da kök altında 64 bərabər 8 olur. Yəni H tapmışam 8. Bizə nəyi soruşur? BD-ni soruşur. İndi BD də DK da məlum məsələdir. Əgər AK 15-dirsə, onda DK da 6 olacaq. BD bərabər olacaq. BD-nin kvadratı bərabər olacaq. 6-nın kvadratı plus 8-in kvadratı. Bu da bizə 10-un kvadratını verir. BD də nəyə bərabər olacaq? 10-a bərabər olacaq. 51-ci sualın cavabı 10 oldu. 52-ci sualda deyir ki, sinus bucaq B 4/5-dir. Yəni, bucaq B-nin sinusu, onda yazıram sinus bucaq B bərabər olacaq. AC bölünsün 15. Yəni, qarşı katedin hipotenuzə nisbətidir. Mən burada sinus B-nin yerinə 5/4 yazıram. 5/4 bərabərdir. AC bölünsün 15-dir. Buradan AC nəyə bərabər olacaq? 12-yə bərabər olacaq. Bura olur 12. Onda BC olacaq 8. Pifagor teoremindən BC 8 olacaq. 144. Bir dəqiqə. BC-ni deməli, burada bir x deyək, yazırıq. 144 üstəgəl x kvadratı bərabərdir 225-ə. Buradan x kvadratı 81-dir. X də 9-a bərabərdir. Deməli, x-i tapdım 9. Perimetr olacaq 12 üstəgəl 15 üstəgəl 9. Bu da bərabərdir. Deməli, 36-ya. 52-ci sualda cavab 36 oldu. 53-cü sual. Məhluldakı duzun miqdarını 10% artırıb suyun miqdarını 30% azaltdıqda məhlulun miqdarı dəyişmir. Bu da topluda olan sualdır. Tutalım ki, duza x deyirəm. Suya y deyirəm. Onda məhlul burada olacaq x üstəgəl y. Duzun miqdarını 10% artırsaq olacaq 1,1x. Suyun miqdarını 30% azaltsaq olacaq 0,7y. Bu da x üstəgəl y-ə bərabər olacaq. X-ləri sol tərəfə, x-i sol tərəfə, y-i sağ tərəfə atıram. 0,1x bərabərdir 0,3y-ə. Burada x 3y-ə bərabər olacaq. Belə çıxır ki, mən x-ə deyirəm 3k, y olacaq k, onda məhlul olacaq 4k. Bizə deyir ki, əvvəlcə məhlulun duzluluğu neçə faizidir? Duzluluq, birisi ki, duzun ümumi məhlul olan miqdarıdır. Duzu 3k tapdım. 3k-nı bölürəm 4k-ya, vururam 100%-ə. Bu da bərabər olacaq 75%. Yəni, 53-cü sual 75%-dir. 54-cü suala baxaq. Deyir ki, BAF bucağı 110 dərəcə, BAF bu bucaq 110 dərəcədir. Sonra AFD bucağı, AFD bura 30 dərəcədir. Sonra deyir ki, BC DF-yə paraleldir. Onda mən BC-ni belə uzadıram, paralel olaraq uzadıram. Yəni DF-yə paralel uzadıram. Bura bir dənə K nöqtəsi deyirəm. Onda belə çıxır ki, bu bucaqda 30 dərəcə olacaq. Çünki o AKB bucağı ilə AFD bucağı uyğun bucaqlardır. 110 üstəgəl 130 olacaq 140. Onda ABC bucağı olacaq 40 dərəcə. Yəni 54-cü sualda cavab 40 dərəcədir. 55-ci sualda deyir ki, A və B vahiddən fərqli qarşılıqlı sadə ədədlərdir. Onda əbub AB 1 olacaq. 1 bərabərdir 3x minus 11-ə. Buradan 12 3x-ə bərabər olacaq. X isə 4-ə bərabər olacaq. Onda x-in yerinə 4 yazıram. Əkob bərabər olacaq 2 vur 4 üstəgəl 4. Əkob AB olacaq 12.
Belə çıxır ki, A və B qarşılıqlı sadə ədədlər olduğundan A vur B 12 olacaq. İndi A vur B 12 desə, burada 3 dənə hasil var da natural olaraq. Yəni A bərabərdir 1, B 12 ola bilər. A 2, B 6 ola bilər. A 3, B 4 ola bilər. Təbii ki, 1 ilə 12 ola bilməz. Çünki deyir vahiddən fərqli qarşılıqlı sadə ədədlər. 2, 6 da ola bilməz. Bunlar qarşılıqlı sadə deyil. A 3, B 4 olmalıdır. A ilə B-nin cəmi də bizə 7 verəcək. Yəni 55-ci sual cavab 7 olacaq.